Mən Nihat Mənsimzadə ikinci yüksəliş müsabiqəsinin qalibiyəm. Hal-hazırda Nobel Enerji Management şirkətində biznesə dəstək üzrə koordinator vəzifəsində çalışıram. Qlobal bazarlarda enerji keçidi dövrü yaşanır və enerji keçidinə, biznes transformasiyasına və strategiyalara olan marağım hal-hazırda gedən prosesdə enerji şirkətlərinin bu yöndə yeni strategiyaların yazılması üzrə olmuşdur. Liderlik fəaliyyətinə bakalavr dövründə universitetdə oxuduğum zaman aktiv tələbə təşkilatlarında bəzi liderlik pozisiyalarında çalışdığım zaman əldə etmişəm. İlkin olaraq, məndə uğurlu lider olmaq üçün adaptivlik xüsusiyyəti vardır ki, fərqli dövlətlərdə, fərqli regionlarda, fərqli insanlarla bir çox layihələrdə çox asanlıqla adaptiv olaraq uyğunlaşıb işləyə bilirəm. Yüksəliş müsabiqəsinin mənə qatdığı ən böyük töhfə zənnimcə müsabiqə zamanı tanış olduğum insanlardır ki, onlar hal-hazırki işimizdə və gələcək karyeramızda bizim uğurlar əldə etməyimizə kömək olacaqdır. Sizi əmin edə bilərəm ki, müsabiqə zamanı tanış olduğumuz insanlar, onların içindən bir neçə qrup 22 qalibin seçilib və növbəti yarışlarda uğurlar əldə edəcəyinə əminəm. Uğurlu iş həyatı üçün verəcəyim ilk tövsiyə gənclər üçün ilkin olaraq onların fərqindəliyinin artırılmasıdır. Hər hansı bir işə başlamamışdan öncə cari planlarını kənara qoyub, özlərinin gücü və zəif tərəflərini, nə etmək istədiklərini, nəyi bacardıqlarını bir təhlil etmələri onların gələcək uğuruna aparacaq ən önəmli nöqtələrdən biridir. Daimi öz üzərində işləmə bacarığı gənclərin uğurlu karyerası üçün bir çox qapının açarı olacaqdır.